Yenə də mən Sonar Farm şirkətindən danışacağam. Təbii ki, mən də bunu gündəmdə saxlamışam. Mal qalığı 21,5 milyon olan Sonar Farm dərman şirkəti. Təbii ki, çoxlarınız məlumatlısınız ki, bu şirkəti də Eyyubovlar, daha doğrusu Robert Eyyubov Mahirə Əsədovadan alıb. Yəni Mahirə xanım Əsədova axşam yatıb, səhər durub görüb ki, artıq Sonar Farm dərman şirkəti onun deyil. Təbii ki, indi burada mən bəzi məqamları izləyirəm onlarla bağlı. Nə bilim, baxıram bir yerdə deyir 2 milyon, bir yerdə 3 milyon, bir yerdə 4 milyon qiyməti, dəyəri olan hansısa şirkəti, hansısa bir evi, nə bilim, hansısa obyekti əldə ediblər. Mahirə Əsədovanın şirkətinin mal qalığı 21,5 milyon. 21,5 milyondur. Bu şirkəti məhz Mahirə Əsədova təsis edib. Yəni bu şirkəti yaratmaq bir qadın üçün təbii ki, çox çətindir, amma Mahirə Əsədova bunu bacarıb və onun şəriki olub. Elnur İskəndərov. İndi təbii ki, onun mən dəqiqliyi ilə bilmirəm, onun tutulması nəyə görə, hansı səbəbə, amma hal-hazırda bir ilə yaxındadır, həbsdədir və bu şirkəti almaq üçün Mahirə Əsədova yox, Elnur İskəndərova müraciət ediblər. Tez-tez mütəmadi olaraq Robert Əyyubovun vəkili Əziz Qəmbərli mütəmadi olaraq gedib, gəlib həbsxanaya, gedib, gəlib və şirkəti imza atdırıb, şirkəti Elnur İskəndərovdan alıb. Elnur İskəndərova 300 min manat AZN-lə pul ödənilib. Bu pul da təbii ki, Sonar Farm şirkətinin büdcəsindən götürülüb, ona ödənilib. Təbii ki, təzyiqlər olub, təhdidlər olub. Elnur İskəndərov belə asanca şirkəti kiməsə bağışlaya bilməz. 24, 21,5 milyon mal qalığı olan bir şirkəti necə 300 min manata satmaq olar? Mən ona görə də öz həmkarlarıma müraciət edirəm, xahiş edirəm, gündəmdə saxlayın. Bir qadının şirkəti əlindən alınıb, 21,5 milyon mal qalığı olan bir şirkət əlindən alınıb, bütün depolara, ambarlara məhz Robert Əyyubov, belə deyərdim ki, əl qoyub və ora heç kim toxuna bilməz. Çünki belə araşdıranda görürük ki, şirkət təbii ki, Robert Əyyubovundur. Təbii ki, bunu qeyri-qanuni yolla alıb. Mahirə Əsədovanın hüquqları burada tapdanıb. Elnur İskəndərovun burada hüquqları tapdanıb. Mən çox xahiş edirəm həmkarlarımdan. Çox xahiş edirəm. Mahirə Əsədovanınla bağlı bəzi siz də paylaşımlar edin, münasibət bildirin. Bir Azərbaycan qadınıdır. Yəni bu qadın Robert Əyyubovun ovu olub, qurbanı olub. Bəli, Mahirə Əsədova Robert Əyyubovun qurbanı olub. O qurbanı bax beləcə şirkətini əlindən alıb Mahirə Əsədovadan xəbərsiz bu adam bu təsis edib, evini satıb, bağını satıb, digər nələrisə satıb, şirkət yaradıb. Robert Əyyubov da gəlib şirkəti bu xanımın əlindən alıb. Ola bilsin bəzi yerlərdə birdən ola bilər soyadları mən dəyişik sala bilərəm yerini, üzr istəyirəm buna görə də. Və mən düşünürəm ki, Robert Əyyubov, sən bu şirkəti təcili, tezliklə Mahirə Əsədovaya qaytarmalısan. Və mən təbii ki, düşünürəm ki, bizim Mehriban xanım, birinci xanım, bizim vitse-prezidentimiz daima qadınlara öz dəstəyini göstərib, qadınlarımızın yanında olub. Mən düşünürəm ki, mütləq Mahirə Əsədovanla da bağlı hansısa Robertə qarşı nələrsə ediləcək ki, bu şirkət geri qaytarılsın. Məhz Sonar Farm şirkəti.